Orada hoş gördük seni. Ben seni hoş gördüm. Ve her halde şimdi bizi izleyirler de. Herkes hoş gördü. Suallarınızı gözleri, karşıdan gelen bayramlarınızı mübarek olsun. Artık sonum da, ha, yekunum bu. 2016 mı? Akort, son akortları zaman. Son, çok hoşuma geldi sizin son akortları. Ve seni tebrik ederim evladın doğum gününden bağlı. Hele orada geçeyi akortları bulmuş. Rıza, ümumiyetle danışardım bir yaracıl işlerle, ne kimi yerler. Bilirik sen çalışkan mübarekler seviyasında sana. Bir zaman bir yere diyalmışsın, her zaman işleyirsen öz üzerinde. Ne kimi yerlerdim? Yenilikler aslında kalanında ilin sonu değil, hiçbir sonluğa doğru yenilikler yoktu ama karşımıza gelen ilde inşallah ki ilk aylarında kitabımızın imza günü geçirileceği artık satıştan yavaş yavaş götürür kitapları ve bu ilin daha çok yadda kalan layihelerim oldu. Yani kitabın şuruzu görmesi, Gemli Nava klipinin çekilişleri ve onun etrafında olan iş yaratıcılık prosesi, Bakı vaxtıyla artık görkemli sənətkarlarımız hakkında da, hayatta olan görkemli sənətkarlarımız hakkında da yayımlar ışığı yüzü gördü. Ona göre de yenilikler bu ilde aslında çok oldu. Hem məhsullar il oldu ve çok hoş anlar yaşadığım məqamlar da oldu, alemle de bağlı. Ve karşıdan gelen ilde de planlarımız çok təhsilinde kalandı. Burası, bu yakın ara çıkma vermişim, təqdimat kesilmeyeceğim. Hə, yadında kalıbı sende. Neyin kalıbı? Təqdimat keçirmek artık bir sənətkarda bu təqdimatlar daha gənc nəsilə lazımdır. Mən elə belə deyəm, təqdimatlarımı yalnız media sayəsində eləyəcəm. Elə biraz önce bunu bir yarım saat bundan önce saytlarımızın birində müsahibə verirdim. Elə orada medianın bugünkü fəaliyyətində, mənim həyatımda olan fəaliyyətində danışırdı. Yedi gələndə elə mənim mərasimlərimə media işçiləri gəlir, media bir arada toplanır və bunu işıqlandırır media. Ona göre indi artık toplamayacağım hamını bir arada. Sadece özümüz dost olarak herkesten görüşeceğiz ama prezentasiya şeklinde etmeyeceğim. Prezentasiyanı artık saytlar vasitesinden edeceğim. Bak belə edeceğim. Açıklama budur ki, yani saytlar vasitesinden hərə öz ekskluzivini alacak belə deyək də. Burada bak, yaradıcının iki mərhələsində təzə-təzə başlayan məqamlarda Türkiye'de birçok layihələr Türkiye'de yaratırdım və bu sizden devam ettirme fikrin var mı yoksa? Yok, aslında galiba biz 2011 yılında İstanbul Bızı klipini çekende ben o çekiliş döneminde prodüsüm ve mətbuat katibim benimle beraberiydi. Orada biz çok teklifler aldık. Hatta oradan show business'a katılma ama yaşlı etrafımda sağlam ve böyle show nümayəndəsi için çalıştığını yaxşı bilen insanlar vardı etrafımda. Elə necə məsləhət gördülərsə ki, qatılmağa ehtiyacı yoxdur, sadəcə hər hansı layihələrimi oralardan bağlı et. O tendensiyanı mən saxladım və doğrudan da onların haradasa məsləhətinə qulaq asıb qatılmadım o show biznesə. Və məncə belə daha çox uğur əldə etdim. Çünki artıq orada istər-istəməz sərmayə xərcləməlisən, artıq orada istər-istəməz oranın qatqısına uyğunlaşmalısan. Və hər halda ki, bu artıq mən iki yerin arasında qalacağıma görə imza atmadıq biz bu işlərə. Ona görə elə bir fikrim yoxdur, amma elə Rusiya ilə də, Türkiyə ilə də, elə məsələn, Qazaxıstandan təkliflər var. Bəzi layihələrdə orada varım və o işləri görürəm, amma yəni məkanım dəyişməz olaraq vətənim Azərbaycan. Rozanı Roza ilə, indi deyəcəksiniz belədir, amma həqiqətdə biz elə İradənin müsahibəsinə getmişdim. Hər halda ki, o Yalçın ondan qabağa çıxdı, çünki canlı yayındı. O iki gün sonra ya bir gün sonra yazacaq. Rozanı Roza edən onun media gücü oldu. Onun media gücü oldu və onun xeyriyyə tədbirləri oldu. Yəni, ağ brend kimi gündəmdə saxlayan, elə hamınız yazandı da statiyaları yazırdınız ki, xeyriyyəçi müğənni. Belə deyək, heç o gənc müğənni yazmamışsınız. Xeyriyyəçi müğənni yazmışsınız və əslində qalanda 2 il, yəni mənim mətbuat katibim də buna şahiddir ki, 2 il mən efirlərdə olmadım dönüşümdə, 2010-cu ildə. Məhz o 2 ili mən saytların sayəsində və xeyriyyə tədbirlərimin sayəsində gündəmə qatıla bildim. Sosial şəbəkənin həyatınızdakı rolu? Böyük rol. Elə bundan öncəki sualımda elə onu doğrulatdı ki, doğrudan da sosial şəbəkə həyatımda böyük rol oynuyor. Ama təhlükler de yazdılar sen orada. O normal bir şeydir. Gel belə deyil, evde 5 nəfər ailə üzvləri var. Hamısının eyni fikri var mı? Yoxdur. Tabii ki. Onların... Ve təhlükleri yazanlar necə münasib bilirsin o təhlükleri şəhərlərə? Getir elə sənə gəlir sanki. Ya orada deyil, buradadır.
bilmiyorum ama. Necə münasibət bildirsin ama tənqidi? Tənqidi əslində təhqir olmayan da, bu yaxının da elə bir məqamımız oldu da, bizim oxuyucunun biri aşağı dərəcədə öz mənafiyini unutmuşdu, mədəniyyətini belə deyil, unutmuşdu və təhqiri sözlər yazmışdı. Təhqiri sözlə də təhqiri cavab da aldı. Heç də peşman deyiləm, çünki heç kimin, heç kəsi təhqir etməyə haqqı yoxdur. Nə bizim tamaşaçın təhqir etməyə haqqımız yoxdur, nə də tamaşaçını bizi təhqir etməyə haqqı yoxdur. Bu, normal bir məqamdır. Ona görə də, belə deyim də, layiqli cavabını aldı. Necə o kəndini unutdu, məcburiyyətdə mən də kəndimi bilərəkdən unutdum və cavabını yazdım. Amma tənqidi sözləri sevirəm mən, ağıllı tənqidi sözləri sevirəm. Amma məsəl üçün yazılar, ay Allah, bu necə belə kökəlib, nə boyutdasın, əzizlərim. Real həyatda görəndə hamısı deyir, ay Allah, sən necə balacasan, necə arıqsan, efirdə niyə belə kök düşürsən? Bu da normaldır. Yəni, mütaliyyəli insan bilir ki, 8-9 kilo efir insanı daha çox kök göstərir və ona görə bu normal bir haldır. 1.75 boydan 71-73 kilo arasında belə özümü saxlaya bilirəm. Bu da normal çəkildə, bundan artıq nə olmalıdır? Rəzbal, 2016-cı ildə bir çox layihələri imza attın. Onlardan biri də kitab idi, kitab təqdimatında. Öz müəllif olduğu kitabı çıxartdın. Bu kitabda öz şəxsiyyətindən bağlı açıqlamalar verdin. Daha doğrusu, onlar əksini tapmışdı. Şəxsiyyətindən elə məqamlar var ki, mətbuatın bundan xəbəri yox idi. İstərdə bu məqamlara toxunmasan, açıqlama vermişsən ki, həyat yoldaşım, iki həyat yoldaşım məni döyürdü. Yox, döyürdü yox. Əslində qalanda o bioqrafik roman niyə ışığı üzü gördü? Mən artıq yazılan suallardan, yazılan bəzi, belə deyim də, xoşa gəlməyən anlardan artıq bezmişdim. Həm də həyatımın elə bir dönəmi idi ki, mən sadəcə, məsələn, mənim kənardan görən insan olanda deyir ki, bu necə yekə xanadır, heç belə adamı saymır, nəyə arxayındır, kimə arxayındır, belə kimi fikirlər yaranır insanda. O fikirləri də mən sevmirəm. Niyə sevmirəm? Çünki məni olduğum kimi görün, məni olduğum kimi qəbul edin. Özünüzün fantaziyanızda olan Roza Zərgəli ismi formalaşdırıb, özünüz istədiyiniz kimi məni görməyin. Və bu, haradasa bir haykırtıydı bu kitabın yazılışı. Və o kitabda mən təkcə şəxsi həyatımda yazmamışım. Mən 3 yaşından, yəni 2016-cı ilə qədər olan yadımda qalan ən parlaq məqamlarımı yadda saxlamışam. Və o yaddaşlığında həkk olunan anları kitaba dərc etmişəm. Məsəl üçün, sən deyirsən, orada birinci həyat yoldaşın səni döyürdü. Məsəl üçün, o məqamları oxuyan bir çox xanımlar oldu ki, direktimə, Instagramın direktinə yazdılar ki, Roza xanım, o qədər acınacaqlı həyat yaşamışsınız. Nə olar, bax, mənim həyatım belədir, belə danışır öz həyatını, yazır orada o həyatını. Mənə bir məsləhət görün, siz artıq belə deyək də, yəni, daha böyük kimi sizin məsləhətinizə ehtiyacım var. Mən o adama çarəsiz qalıb yazırdım ki, o mənim həyatımdır. O həyatımda mən atdığım addımları bəlkə də Tanrım mənə atdırırdı. Bəzi şeylərə son qoyub, həyatı yenidən başlama, hansı sənətinin arxasıca getmək, o avtomatik olaraq elə olurdu. Amma sizin həyatınızı siz tərəfdə mən eşidirəm ki, belədir, zülüm verir, yoldaşım belirir, belirir. Mən sizə məsləhət görə bilmərəm. Sadəcə ayağa durun, qəlbinizin səsini eşidin və qarşınıza məqsəd qoyun. Haradasa o anlarda o insanların düzdür. Ağır həyatlarını oxuyaraq, belə deyim də, məyus olurdum. Amma çox da xoşbəxt olurdum o anda ki, məhz onlar çarələrini məndə axtarırlar. Yəni, şiddətə, ailənin dağılmasına şiddət səbəb olur. Həm də bir sənətərdə başqa-başqa dünyaların insanıydıq, başqa-başqa atmosferlər idi. O atmosferlərlə yaşamaq olar. Kim deyir, mən ailəmi dağıtmışam, məsəl üçün, xasiyyətimiz uyğun gəlmirdi. Bu, yalan sözdür. Xasiyyəti uyğunlaşdırmaq olar, biri bir məqamı arxaya atmaq olar. Amma şiddət, güc ailədə bürüzə verməməlidir. Mən belə fikirləşirəm. Hər halda ki, şiddəti yaradan tək o tərəf olmuyor. Elə mənim özüm də yaratmışam o şiddəti. Niyə? Çünki deyilən sözdən o anda bəlkə də razılıq verib sussaydım, öz haqqımı tələb eləməsəydim, bəlkə də şiddət də görməzdim. Bu məqamlarda var. Amma bir dəfə susursan, 2 il susursan, 3 il susursan, 4 il susursan, sonuçta 5-ci ildə artıq böyüdükcə də susma iqtidarın olmur özündə.
Sen artık o fikrini beğenmediysen, o fikrini diyende de artık o burada insan çaresiz, güçsüz kalanda güçlü taraf, zayıf tarafı el kaldırır. O zaman evladının atasının münasebeti kalır mı? Yok. Ben sen karşısına aldım. Yok, ben her zaman istemişim münasebet olsun. Ama münasebet alınmıyor sadece. Özde aktarmıyor, sadece. Yok, böyle alınıp, böyle değil. Soruşu önemli ki yani ben yok. Evladım var. Yok, yok. Bizim hiç münasebetimiz yoktu. Onu gördük ki o kişi yaxşı şeyler. Artık romantik saatler, ağlamalı saatler yaşayacak burada. Qəhərli. Qəhərli. Burası biraz kesin şovbizden danışalım. Kimi dinlirsen deyir şovbizden durulmak var ama... Aslında var. Var. Nedir səbəb? Səbəb, səbəbi... Səbəbi deyəndə durğunluq niyədir? Çünki show biznesdə durğunluğun bir əlaməti var. Efirdə yeni bir şey yoxdur. Yəni bu doğrudur. Efirdə yeni bir şey yoxdur. Bu yeni şey niyə yoxdur? Çünki bizdə var Instagram, bizdə var Facebook. Biz bu an gördüyümüz işi dərhal tamaşaçı ilə paylaşırıq, öz kütləmiz özümüzü seyr edir və artıq televiziyaların heç nə qalmır. Ona görə də kənardan elə görünür ki, durğunluq var. Bir de ki, maraq yoxdur. Mənə belə deyirdi, 90-cı illərin əvvəlinə yadda qalan, hansı ifaçının yadda qalan layihələrini deyək ki, partladıb, bir il o haqda danışılıb. Artıq mahnını da buraxırsan, direkt öz YouTube-umuzu yerləşdiririk, radiolara veririk, hə, əl çatan olur. Özümüz əl çatanıq Instagram-da, Facebook-da, mənim direktmə rahat, mənim tamaşaçım yaza bilər, sevgisini etiraf edə bilər, mən də ona öz hörmətimi, izzətimi etiraf edə bilirəm. Və sonra da məsəl üçün sən hörmətli etiraf edəndən sonra hər gün yazır ki, mənə niyə cavab vermirsən? Yəni biz artıq onunla olduq arkadaş, dost. Ona görə də müğənni əl çatan, o qədər əl çatandır ki, bu normal bir haldır. Həm də bizim kütləmiz azdır. Bizdə 100 milyon insan yoxdur ki, belə deyək də, hər şeyimiz daha böyük maşdabda görünsün. Bizdə biraz millətçi az olduğumuz üçün daha tez ulaşırlar tamaşaçılar bizə. Var o da, sənətdə başlayan zamanlar ilk öncə öz izləyirlər, ancaq mahnılar, kliplər, öz işini, sakit başlamak öz işini gördü. O ki, gəldi, Rozi sər gəldi, adı ucudu, hamı üçün vəhəm oldu, ondan sonra başladı qalma qalma. Yox, mən bir dəfə qalma qalma olub, gəl belə danışam, gəl düzün danışam, çünki sən bu işlərin hamısının içindəsən. Mən bir dəfə qalma qalma olub, o da təsadüfən bir üzə verən qalma qal oldu. Artıq bir sənətlərə, mən ki, xeyriyyə Aygün xanımdan oldu, tək Aygün xanımdan olmadı, bir neçə nəfərdən oldu. Amma sadəcə, yəni Aygün Kazımovu şamil eləmirəm, sadəcə o dövrdə elə Aygün Kazımova olmasaydı, Yalçın Uğur da olsaydı, yenidə qalma-qalma olacaqdı. Çünki artıq insan bir dövrana gəlir sənətində və o gəldiyi o 5-6 ildə, davam elədiyi 5-6 ildə, yeni dönüşümdən danışıram, etdiyi zamanda hərə onu əlatdan, elə üzünə olaraq və yaxud da belə də çeliz kimlərsə, belə deyək də, daş deyir, daş qalaq edir, buradan yolunu kəsir, oradan yolunu kəsir. İnsan da dözür-dözür, yenəcə dediyim o şiddət kimi məsələdir bu. Dözür-dözür, artıq elə bir nöqtəyə gəlib çıxır ki, artıq bezir. Bezir ki, yaxşı, yetər artıq. İndən sonra kim nə desə cavabını alacaq. Elə alındı ki, o anda da elə o söhbət oldu. Bir az da orada belə deyək də, indi jurnalistimizin adını çəkməyəcəm, bir az da özünə görə reklam qazanmaq üçün, yəni ilk ondan eksklüziv üçün belə alındı. Çünki əslində qalanda intervyudə danışıq tamam başqa cürə idi. Aygün Kazımın da növbəti adam idi ki, mən adını çəkdim ki, flan kəs, flan kəs, flan kəs, flan kəs, flan kəs, niyə bunlara deyilmir, mənə deyilir. Başa düşdün? O da içində ən sərfəli insanı kəsdi, saxladı, verdi, tamaşaçıların. Aygün Kazımdan o qalmadan sonra hər hansı bir məkəndə qarşılaşmışsınız ümumiyyətlə? Yox, məncə yox. Yox, ümumiyyətlə, mən axı son zamanlar tədbirlərə də getmirəm. Mən ən yaxın insanlarımın ziyafətinə gedirəm, xeyir işlərinə gedirəm və ən yaxın insanlarımın hansı tədbirlərinə gedirəm. Yəni, siz Aygün Kazımını incik deyilsiniz, necə deyilsiniz? Bugünə ki, mən neçə il tanısam? Dört-beş. Hər zaman mən nə demişəm, mən dalaşanda da insanların kadr arxasında dalaşıram, sözümü deyirəm. Nə qədər mənim küsur insanlar olub ki, sənət caniyəsində, hamısını da bilmirsən, heç vaxta onlardan gündəmdə biz qalmaqal eləməmişik, düzdür. Və müddət də keçib, elə alınıb ki, haradasa görüşəndə də barışmışıq. Sadəcə bu qalmaqal oldu gündəmdə. Məncə də haradasa görüşdə salam, sağ ol, Allah salamıdır. Amma deyim, 24 saatdan gün yazımı oturur, o zaman gülür ki, görəm, hansı tədbirlərində qoşa bilirin, onu vururum. Ya da Rozi Zərgərlə oturur ki, görəm, o tərəfdən kim gələcək, onu vururum, belə şey yox. Hərə öz işlərə başqa, hərə özünə öz başı qarışıb.
aparcı falan da açardın. Hem müğayyende kim falan gösterirsen hem de aparcı kim. Tabii İnci Sertin'in o sayesi yoktu. Gimen orada faaliyette olundu. Yazar, aktrisa, rejissör, müğayyende, belediye, prodüser hamısını. Ama aslında kalan da aparıcılar... biz demek 3-4 gün bundan önce Bakı vaxtıyla verilişinin yeni çekilişini etdi ve belediyede hem realik gösterdik, hamımız benim verilişimdə yıllı iştimalinin bütün komandası, aparıcı heyeti, idman bölümündən, səhər bölümündən, uşaq bölümündən, sonra hocam sədisi, xəbərlər departamentindən, hamısı yığıldılar, benim verilişimi biz bir arada apardıq və həmrəylik göstərdik belələrinin. Və orada mən, biz də axı canlı yayım kimi deyil, biz çəkirik efirimizi. Və o çəkiliş zamanı onlar dedilər ki, biz səni bugün özümüz üçün yenidən belə peyd etdikdə, yenidən aşkar etdik, sən necə ağıllı, necə bacarıqlı aparıcı salmış. Mən dedim ki, mən də indilərdə başa düşürəm ki, aparıcılıq necə çətin bir peşədir. Doğrudan da çətin və məsuliyyətli bir peşədir. Bütün aparıcılar çıxır, hə, salam axşamınız xeyir olsun məsəl üçün, Lentazda bugün sizi xoş gördük və artıq başda öz ampulasında verilişlə, bu belə deyil. Bunun arxasında çox böyük bir komanda dayanır və çox böyük bir zəhmət var. O zəhmətdə özün əziyyətini çəkəndən sonra başlayırsan dəyər verməyə. Ona görə də hər halda ki, aparıcılıqdan mən nə vaxtsa getsəm, gerək Bakı vaxtı ilə layihəsi bağlansın, belə deyil də. Və aparıcılara son qoyum. Çünki başqa ampulada aparıcı kimi özümü görmürəm. Nə şova əyləncədə, nə də hansı bir başqa tərzdə. Ciddi hansı veriliş olsa, hə? Və Bakı vaxtı ilə inşallah ki, Allah imkan versin, Allah güc versin bizə, can sağlığı versin. Mən varkən hər halda ki, Bakı vaxtı ilə olacaq. Roz deyə bilərmi ki, müğənnilər üçün də ən yaxşı aparıcı mənə? Müğənnilər üçün də ən yaxşı aparıcı mənim, sonra kimdir, Kəmir Kərim, bu dostum, sonra çox aparıcılarımız var, müğənnilər. Yox, ən yaxşı aparıcı deməzdim, ən, belə deyəm, ən, nə deyəm, təbliğat yönlü mədəniyyətə qulluq edən məhz mənim efirimdir. Nə tərək çıxdım söhbətin alıb? Yaxşı. Çünki mənim bilişim şov əyləncə deyil, əhəmiyyəti var, gəncləri mütahilələşdirir. Ona görə məncə aparıcılarımızın, müğənnə aparıcılarımızın arasında olan, müğənnə kimi, aparıcı kimi fəaliyyətdə olan Bakı vaxtı ilə verilişində Roza Zərgərli məhz musiqisinin təbliğatından və mütahiliyyə ilə məşğul olub. Ən yaxşı verilişdir mənim ki. Baxıq, sən geyim tərzində müzakirə olunur ki, bəzər deyil ki, Roza Zərgərli. Sinə dekoltesindən danışma xaric edin. Sinə dekoltesindən, yazanlar var, yazır ki, niyə bu günlər sinə dekoltesində gəlməyib bura? Bugün ümumiyyətlə, sinə dekoltesi anlayışı, əzizlərim, düzgün bir anlayış deyil. Dekolte kürəkdə olur, bildin. Sinə artıq bu kübar səslənmir. Dekolte ola bilər. Onda fərqi olmasın, dekolte qarşıda olur və yaxud da arxada olur. Amma sinə dekoltesində elə dünənki efirmə baxın, o belə deyil, lazım olan efirlərdə geyindir. Yeni çəkilişlərində, konsert proqramlarında o yerin tələb etdiyi geyim növü o yerə geyinilir. Bugün bura o tələb olunmurdu. Birincisi, ikincisi biraz hava soyuqdu, xəbəriniz varsa. Səsim də biraz gərnəşib ki, gündən sonra da bir böyük tədbirim var, canlı ifalar olmalıdır. Ona görə biraz özümü qoruyaraq geyinmişəm. Belədir ki, sabah istəsəz, sabahdan etibarən yeni çəkilişlərimiz artıq efirdə olacaq, baxarsınız orada seyr edərsiniz geyimlərini. Burada geyim tərzindən danışaq. Geyim tərzində biraz müzakirə olunur ki, gəl Roza dəbli geyinir, dəbsiz geyinir. Dəbli deyəndə ki, mən elə bax, 2010-cu ildən bəri olan geyimlə olan müsahibələrimin hamısında demişim. Mən hər zaman dəbdən dalınca qaçmamışam. Çünki mənə nə rahatsa da mən onu geyinirəm və nə uyğun görürəmsə onu geyinirəm. Bahalığına, ucuzluğuna da fikir vermirəm. Bəli, mənim əlacım olsa, mən bir mayka ilə, bir cinsdən, bir krasovka ilə bütün efirlərə gedərəm. Amma mənim buna haqqım yoxdur. Tamaşaçının qarşısından tamaşaçıya tələb olunan görkəmdə çıxmalısın. Əslində qalqa real həyatda, indi bir gün make-up eləmişəm, saçımı düzəltdirmişəm, səliqəyini geyinib gəlmişəm. Çünki, belə deyək də, insanlar da ünsiyyətli olacaq. Amma real həyatda sən mənə görmüşsən ki, heç zaman makyaj etmirəm, saçımı topluyuram, bir cins, bir mayka, qışsa da üstündən kurtka belə geyinib çıxıram. Mənə nə rahatsa da onu da edirəm.
Ama dəbli, dəbsiz olduğumu artık siz mənim əzizlərim karar verə bilərsiniz. Kimin anlayışında dəb nə deməkdir? Yəni brand geyimlərdir. Çox insanlar elə düşünür ki, brand geyimlər dəb deməkdir. Yəni stil seçdiyisiniz yoxsa? Bəli, bəli, bəli. Biz artık 3-cü ildir ki, 3-cü ildir hə? 2 il var, 3 il var. 2 il deyim də qoy. Casa de Moda evindən işləyirik. Bütün gecə ziyafət geyimlərim oradan mənə həvalə olunur. Və aldığım və bəyəndiyim şeylər də məhz onların göstərişi ilə, məsləhəti ilə olur ki, ha bax, bu sizə yaraşar. Bu dəbdə deyil, yox ha. Bu sizə yaraşar. Məsəl üçün, bu buranızı biraz incə göstərər. Bu rəng sizə, məsəl, simanıza daha yaxşı yaraşır. Bu saç sizə belə gedər. Babamız üçün, bugün qara saç lazımdır. Saçımızı boyuruq, qara oluruq. Tez-tez rəngi dəyişirə biliriz. Amma son zamanlarda söz vermişim ki, saçımı yanına dəyişmək. Roza niyə bugünə qədər Azərbaycana öndə gedən prodüserlərdən işləmir? Öndə gedən prodüserlərdən işləmirdi. Əslində Roza Zərgəli prodüser kimi öndə gedən qrupları olub. Bir neçə də layihələrim olub prodüser kimi, ola işi özü görüb. Mən işləyən prodüser gərək mənim qarşıma elə bir layihələr qoysun ki, onlar mənim belə deyim də ağlımı çaşdırsın ki, super, bu məndən daha yaxşı uzaq görənliyi var. Hal-hazırda artıq ikinci ilinə təsadüf edir ki, prodüserim Anar Əliyevdir. 15 ildir bu sahədə rejissor, televiziya rejissoru kimi çalışıb, həm də mənlə vaxtı ilə universitetdə bir ərəfədə təhsil alıb, yəni həm yaşadıq. Bugünə kimi yeganə insan odur və ondan da öncə olan bir dənə prodüserim olub, Abbas ondan işləmişəm. Bugünə kimi ən məmun qaldığım prodüserim elə hal-hazırda mənlə çalışan Anar Əliyevdir. Çünki o mənə müğənni kimi maddiyyət, qazanc obyekti kimi baxmayıb. Yəni bu müğənni gedəcək toya, bu müğənni gedəcək konsertə, bu müğənninin verilişi var və mən bundan pul qazanacağım en qədər. Hə, mən bunun məsəl üçün diskinə kömək edeyim, məsəl üçün bunun nə bilim, qulluğunda durum. Bu insan hər zaman elə bir addımlarla addımladıb ki, mən də qazanım, o da qazansın və mənim adıma zərər gəlməsin. Və məni düşünüb, özündən öncə məni düşünüb. Gəl belə danışaq ki, bundan öncə də elə populyar idim, mənlə çalışmaq istəyən prodüserlərin çox sözlü reklam naminə gəlirlərdi yanıma. Bunu da səndən bir dəfə müzakirə etmişik. Anarı görmüşsən, mənlə reklam edəsin özünü. Yox, sənin fikrincə, öndə gedən prodüser kimdir hazırda? Mənim prodüser, öndə gedən prodüser elə mənim özüm. Çünki mən sıfırdan götürdüyüm layihəni maliyyələşdirə bilərəm, onun sözünü çıxarda bilərəm, onu tanınmış sima edə bilərəm. Və yaxud da hansı bir məhsulu, onun reklamını qoşa bilərəm, onu çəkib, onu tamaşaçıya çatdırıb, o brendi çox popüler edə bilərəm. Bir neçə dənə brendi siması olmuşam, özün bilirsən, onun da adı çəkiləndə, o brendin adı çəkiləndə, məhz o Roza Zərgəli sima kimi yapmış, belə kategori arlıydı, kaviyardı və digərləri var. Bu brendlərdən kim tanıtmışsınız? Kimləri? İndi o sualın yeri deyil. Burada sən dostumsan. Yazıblar, yazan sualı yazan bir çoxlarını. Yəni 2-3 nəfərdən söhbət getmir. 16 illik kariyeramda bir 20 nəfər insana dəstək olmuşam sənətdə. İndi də hal-hazırda da oluram. Yenə də var mənim özümün 3 dənə belə deyək də ifaçılarım ki, onları hər zaman mənim yanımda görürlər. Və hər zaman onlara dəstəyəm. Yəni bu amplamdan da heç zaman prodüsers kimi bir deyitindəsindən heç zaman çıxmıram. Bu da normal bir haldır. Əgər bacarırsanız yaxşılıq etmək, yaxşılıq et, həvara baxıram. Yalçın elə suallar verir ki, əgər bacarırsanız yaxşılıq et, yaxşılıq et. Bacarmırsanız da etmə. Əmək yaxşılıq etdinsə, onun qarşılığını görmədinsə, elə demək deyil ki, hamı onun kimidir. Burada şobiz elə bir məşhur sınav var mı ki, onunla heç vaxt barışmarsın? Axı, mən heç kimlə elə bəxtə küslü deyiləm. Amma bilirsə, siz olduq var mı? Var, amma sən bir dərcə biz bu yaxından evdə oturub müzakirə edirik. Mən küsüb və barışa bilmədiyim bilsin kimlər ola bilər. Onu ömürü istəyirəm həyatımdan. Heç bir baskı altında, heç bir darıxmağım altında da o insanlardan barışa bilmərəm. Mənim doğma insanlarımı. Mən övladımdan küsəm, heç ama barışa bilmərəm. Doğmalarımdan küsəm, onları heç vaxt belə deyə affetmərəm. Amma bu dediyin insanlar, yad insanlardır mənə. Onların canı qanı, mənim canım qanını
eyni deyil. Onları bağışlamaq olar. İnsan sadəcə umduğu yerdən yüksəl, əzizlərindən. İnsana elə insanlar var ki, əməkdaşlıq edirlər və qoy, iki dənə isim çəkilməsi üçün. Mən inciyərəm, mənə yeganə mətbuat kətibim. Onunla küssəm, ha baxsa, da, Allah eləməsin, bugünə kimi sözüm yetişməyib. Onunla küssəm, məsələn, mən ömür boyu adlədir. Yani ondan barışmaram. Amma məsəl üçün, son zamanlar mən mediada az görünürəm. Az görünürəm, çünki fəaliyyətimdə biraz başqa səhvkidə işləyirəm. Məsəl üçün, mən anardan küssəm, alıqsa, prodüsyonla. Heç vaxt barışmaram. İndi ürəyimdə başqa şey görürəm. Mənə indi çatırır. Amma məsəl üçün, öz qanımdan, canımdan özümə çox yaxın bildiyim insanlardan küssəm, barışmaram. Amma yad insanlardan küssəm də, bəlkə də onun daranında gəyib qucaqlayaram, öpərəm, nəsə körünlə alaram, halallıq verərəm, halallıq alaram, keçərim üstünə. Özəfə deyim qədərlə, qızın da oxumaq üçün yaxşı səsi var. Elə deyil, o şey uşaqlarım şükürlər olsun ki, deyəsən, inci sənin sayəsində ikisi meyildirlər. Müğənni olması üçün? Müğənni deyil, mənim qızım vokal ifaçısıdır. İnşallah ki, vokal ifaçısı kimi daha davam edəcək. Çünki biz balacalığından ona demişik, klip çəkək, mahnı eləyək, estradını. O heç vaxt onu istəmir. Yəni, hər zaman bundan uzaq durub. İndi əlimdə şərait də var, imkan da var. Onun bir neçə ay içində vokal sayəsində də efirlərə çıxardım, tanıdım, özü istəmir. Yəni, ifasılıq yolunda tanıtmaq istəyərdim mi? Yox, təklif edirəm onu hər dəfə ki, sən tanıdım, o istəmir. O deyir ki, mən artıq opera səhnəsində fəaliyyətə başlayandan sonra haralarsa intervyu verib, hansısa efirlərə çıxacam. Amma o vaxta qədər mən opera səhnəsində baxa çalışmayana qədər, çalışmayana qədər mən heç bir efirə istəmir. Sonda canlı fəsidir istəmir. O, tardı səhvdir. Canlı fəsidir, sonra sağlıq olacaq. Hə, nə oxuyum səni? Yaşı qoy, sevdiyim bir parçanı oxuyum da, ürəyimə gələn, yoxsa yox. Nə istəyirsiniz? Yaxşı. Ora baxıram, yaxşı. Söz vermişdim ki, müsahibə başlayana ora baxacam, amma elə profildən baxdım. Heç haqqın yox məni belə üzməyə, heç haqqın yox hər şeyi belə silməyə. Bilirsin, mən sevməyi səndən öyrəndim. Bana birkaç anıdan başka ne verdin? Bu sabah gözyaşlarım, içimde seni saklarım. Gizlediğim duyguların hepsini al. Tanrımdan dileğim, sensiz yaşamak bilirim çok zor olacak. Cesaretim var, sarsıldım önünde. Sat ki öreleceğim. Yeter mi hocam? Sağolaşabilirsin. Sağolaşmışım. Çok sevdiğim bir parçaydı bu. Aslında elə axıra kimi ifa edebilirdim ama aqibətim bugün elə değildi. Bu parçanı mən 16 ildir bilirəm. Örgənmişim Məhz Abacın repertuarından ve en gəmli, en kədərli anlarımda yadıma düşür. Bugün müsahibəmiz əla getdi. Amma bura gələndə hiç keyfsiz idim. Yalçın sağ olsun. Hər halda ki, siz də sağ olun ki, maraqlı suallardan nəsə beynimi bir anlıq apardınız. Amma ifaya gələndə gəmgin bir musiqi yadıma çıxdım. Təşəkkür edirəm. Qarşıdan gələn bayramınız, yeni iliniz mübarək olsun. Həmrəy olaq, bir yerdə olaq. Həmrəylik bayramınız mübarək olsun. Hər evdən körpə səsi gəlsin inşallah. Aqsaqqal tövsiyəsi, heç zaman evinizdən əski olmasın, sağlam olun. Süfrəniz də hər zaman dolu olsun. Amma süfrəniz dolu olmasa da, bir parça quru çörəyiniz olsa, bir stakan suyunuz olsa da, evinizdə xoş söz, əmin amanlıq, sülh olsun. Getdi mi? İndi mən də sizə bir dənə baxım. Köv düşür ya, yenə köv düşür. Harika, yenə köv düşür. Sağ? Sağ. Bitti, bağlandı o. Mən bilmirəm, onlar Hə, onu da bağlayın. Yaxşı, yaxşı.